Salam, hər vaxtınız xeyirli olsun əziz izləyicilərimiz. Bugün biz Azərbaycanda ən maraqlı və müasir kitab yeri olan Bakı Kitab Mərkəzindəyik. Kitabları yandırmaqdan daha böyük cinayətlər var. Məsələn, onları oxumamaq. Bəli, kitablar insanın dünya görüşünü formalaşdırır, dünyaya baxışını genişləndirir, təfəkkürünü inkişaf etdirir və analiz etmə bacarığını artırır. Kitablar insana motivasiya verir, ruhlandırır, əvvəl heç vaxt diqqət etmədiyin bacarığını ortaya çıxarır. Onu da qeyd edim ki, çox kitab oxusan, özün olarsan. Dayan, qovğalanma. Bir həkimin kəmərini bağla görək. Görürsən, çünki hələ sən bizi oxumamısan. Kitab ən yaxşı dostdur. Axtardığın bütün sualların cavabını kitabda taparsan. İnanın ki, kitab oxuyan insanlar, televizora baxan insanları hər zaman idarə edəcək. Hər gün bir səhifə də olsa oxuyun və vərdişanına gətirin. Əziz izləyicilərimiz, dünyada ən bahalı kitab 30 milyondan artıq dəyərləndirilib. Bu, Leonardo da Vinci-nin Leicester kodeksi sayılır. Amma mən burada maraqlandım ki, ən bahalı kitab hansıdır? Onlar dedilər ki, 1001 gecə əsəridir, 11.500 qiyməti bu hissədədir. Mətbəxi sevən xanımlarımız, sizə aid olan hər növ kitablar burada var. Ərzurum Radiosu. Statistika göstərir ki, dünyada ən çox kitab alıcıları 45 yaşdan yuxarı olan insanlardır. Qadınlar kişilərə nisbətən daha çox kitab alırlar. Onu da qeyd edim ki, kitabların 68%-ni qadınlar alır. Alimlər hesab edirlər ki, uşaqlara kitabı alışdırmaq dövrü 4-6 yaş arasıdır. 6-7 yaşdan sonra kitabı alışmaq daha çətin olur. Haqqında ən çox kitab yazan qəhrəmanlardan biri də Napoleondur. Onun haqqında 10 mindən çox müxtəlif kitablar yazıb. Onun özündə kitab oxumağa böyük marağı var imiş. Bir dəqiqənin içində 2000 söz oxuyurmuş. Statistik məlumatlara görə dünyada 130 milyon adda kitab var. Dünyanın ən ağır kitabı Londonda müzeydə saxlanılır. Onun hündürlüyü 1 metr, çəkisi isə 320 kiloqramdır. Dünyanın ən böyük kitabı isə Amsterdamda müzeydə saxlanılır. Kitabın hündürlüyü insan boynundan uzundur, eni 1 metr, qalınlığı isə yarım metrdən çoxdur. Kitab oxumağa bir o qədər də həvəsi olmayan insanlar üçün onu da qeyd edim ki, əgər siz kitab seçərkən aktual kitablardan başlasaz. Kitab oxumağa həvəsi olmayan insanlar üçün onu da qeyd edim ki, əgər kitab seçərkən aktual kitablardan başlayın oxumağa, sizə maraqlı olsun deyə, misal üçün,
pul qazanmaq istəyirsiniz, elə isə pul qazanmağın yollarından bəhs edən elə uğur hekayələrindən başlayın. Bir nüansı da qeyd edim ki, kitab oxuyanlar artıq 17-ci, 18-ci səhifədə onun maraqlı olub-olmadığını müəyyənləşdirə bilirlər. Dünyada ən böyük kitabxana Vaşinqtonda Amerika Birləşmiş Ştatlarının Konqresinin kitabxanasıdır. Ölçüsünün kiçikliyinə görə isə dünyada 12 kitab mövcuddur. Onlar bir yerdə bir xörək qaşığına yerləşdirmək mümkündür. Kitab oxumaq stresi azaldır. Müasir dünyada xüsusilə əhəmiyyətlidir, çünki insanların bir çoxu stresdən əziyyət çəkir. Məsələn, fantastika janrı yuxu öncəsi sakitləşməyə xüsusilə kömək edir. Bakı Kitab Mərkəzində həm də kofe və çay da içə bilərsiniz. Mən də kofe sifariş vermişəm. İstəyirəm kofem gələnə kimi fürsətdən istifadə edib məlumatla nəzərinizə çatdırım ki, kitab oxumaq həm də insanın